indiyə qədər aldığınız bütün skrabları unudun. Mən ümumiyyətlə skrab istifadə etməyi çox sevirəm. İndiyə qədər həddindən artıq çox markanın skrablarını sınamışam. Amma bu həqiqətən tamam başqa bir şeydir. Sinos ilk dəfə mənimlə əlaqə saxlamışdı və əməkdaşlıq təklif etmişdi. Mən də story qarşılığında razılaşmışdım. Həmişəki kimi onu sınamağa zaman ayırmışdım və ilk istifadədən başa düşdüm ki, bu möhtəşəm bir məhsuldur. Qiyməti daha münasib olsaydı, bundan 100 dənə alardım. Bir ədədinin qiyməti hal-hazırda endirim ilə 17 manatdır. Mən ikisinə 31 manat pul vermişdim. Azərbaycana da cəmi 5 manata çatdırılması var. Əgər dərinizdə ruslar demiş, Gusinaya koja varsa, bu məhsul sizə yardımcı olacaq. Baxım məhsullarından bu mənim bəlkə də ən sevdiyim məhsuldur. Ona görə post paylaşıram ki, çoxunuz sifariş edib faydasını da görəsiz. Dərinin ölü qatını tamamilə götürür, dəhşətli dərəcədə nəmləndirir və bu skrabdan sonra qətiyyən krem vurmağınıza ehtiyac qalmır. Skrabı təmizlədikdən sonra özünüz də şoka düşəcəksiniz. Dəriniz sanki uşaq dərisinə çevrilir və duş qəbul etdikdən sonra bu dərinizə hopacaq, möhtəşəm yumuşaqlıq hiss edəcəksiniz. Qoxusu da dəhşətdir. Linki həmişəki kimi storydə, bioda və highlightsda olacaq.